Paytaxtın Nərimanov rayonu Heydər Əliyev prospektində qəza baş verib. Vaz 2107 markalı minik maşına Audi markalı avtomobillə toqquşub. Qəza nəticəsində vaz aşıb, sürücü ərazidən qaçıb. Hadisə yerinə yol patrul xidmətinin əməkdaşları gəliblər. Ərazidə ölçülər götürülüb. İlkin ehtimala görə vaz 2107-nin sürücüsü digər nəqliyyat vasitəsinin yoluna çıxaraq qəzaya səbəb olub. Avtomobillər evakuatorlar vasitəsilə cərimə meydançasına aparılıblar. Faktla bağlı araşdırma aparılır.